Kiyev-Xarkov şosesində içərisində vətənpərvərlər həyat naminə ictimai hərəkatının üzvlərinin olduğu mikroavtobus atəşə tutulub. Bu barədə Ukrayna Radasının deputatı İlya Kiva özünün Facebook səhifəsində yazıb. Onun sözlərinə görə hücum zamanı 2 nəfər ölüb, 1 nəfər yaralanıb. Şəxsiyyətləri hələlik bilinməyən bir neçə nəfər isə girov götürülüb. Silahlı hücumun Azov batalyonunun nümayəndələri tərəfindən edildiyi bildirilir. Polis faktla bağlı araşdırmalara başlayıb.